Təbii ki, bəyənirəm, amma lazım olan momentdə tənqid edirəm. Ona görə tənqid etmək lazımdır ki, öz ən yaxın adamlarının, öz dostlarının, tanışlarının hər hansı bir uğurunda onsuz da uğurdur. Amma nəsə balaca, əgər təsadüfən çatışmayan bir tərəfi varsa, həmin o tərəfi mütləq demək lazımdır ki, o tərəfin o düzəltsin. Məsələn, hansı məhdudiyyət? Yox, orada sözlərdən söhbət ki, bunu belə yox, belə desən daha yaxşı olardı. Bunu belə yox, belə eləsəydin daha yaxşı olardı. Gələn dəfə belə elə. Vəssalam, belə. Yəni, istənilən adama mütləq demək lazımdır. Kim olur olsun, sənin tanışındır, dostundur, yaxınındır. Əgər sən onu çox istəyirsənsə, onda mütləq onu eləmək lazımdır, demək lazımdır. Mən heç nə qadağa eləmirəm. Ona görə ki, o artıq özü bilir ki, nəyə olar, nəyə olmaz. Ehtiyac yoxdur.